Ağzı belli Allah'tan Şeytan'ı Rjim. Ey iman getirenler, özge evlere icaze almadan ve onların sakinlerine salam vermeden girmeyin. Bu sizin için daha yakışıdır. Belki düşünüb ibret alasınız. Əgər orada heç kəsi tapmasanız, sizə izin verilmeyincə oraya girməyin. Sizə qayıdın deyilsə, qayıdın. Bu sizin üçün daha təmizdir. Allah nə etdiklərinizi bilir. İstifadə edə biləcəyiniz və yaşayış üçün olmayan evlərə izinsiz daxil olmaq sizin üçün günah deyil. Allah sizin aşkara çıxardığınızı da gizlində saxladığınızı da bilir. Ey iman gətirənlər! Sahib olduğunuz kölələr və həddi buluğa çatmayanlar yanınıza girmək istədikdə, qoy 3 vaxtda sizdən izin istəsinlər. Sübh namazından əvvəl Günorta paltarınızı çıxartdığınız zaman və gecə namazından sonra. Bu sizin çılpaq ola biləcəyiniz 3 vaxtdır. Qalan vaxtlarda bir-birinizin yanına icazəsiz girməkdə nə sizə, nə də onlara heç bir günah gəlməz. Allah ayələri sizə belə izah edir. Allah biləndir, müdrikdir. Sizin uşaqlar da Haddə buluğa çatanda qoy özlərindən əvvəlkilər yanınıza girmək üçün izin istədikləri kimi izin istəsinlər. Allah öz ayələrini sizə belə izah edir. Allah biləndir. Müdrikdir. Çora çolağa bir də xəstiyə günah gəlməz. Sizin özünüzə də öz evlərinizdə yaxud atalarınızın evlərində yaхуд analarınızın evlərində yaхуд qardaşlarınızın evlərində yaхуд bacılarınızın evlərində yaхуд əmlərinizin evlərində yaхуд bibilərinizin evlərində yaхуд dayılarınızın evlərində yaхуд xalalarınızın evlərində yaхуд açarları əllərinizdə olan evlərdə yaхуд dostlarınızın evlərində yemək yeməkdə heç bir günah gəlməz Bir yerdə yaxud ayrı-ayrılıqda yemək yeməyinizdə də sizə heç bir günah gəlməz. Evlərə daxil olduğunuz zaman özünüzü Allah tərəfindən mübarək və çox xoş bir salamla salamlayın. Allah ayələrini sizə belə izah edir ki, başa düşəsiniz. Ey iman gətirənlər, Sizə yeməyə izin verilməyib, süfrəyə dəvət olunmadıqca peyğəmbərin evlərinə girməyin və əvvəlcədən gəlib yeməyin hazırlanmasını da gözləməyin. Lakin dəvət olunduqda girin və yemək yedikdən sonra bir-birinizlə söhbətə dalmadan dağılışın. Çünki bu hərəkətiniz peyğəmbəri narahat edir və o sizdən utanır. Allahsa sözün açığını sizə bəyan etməkdən utanmır. Peygəmbərin zövlərlərindən bir şey istədikdə pərdə arxasından istəyin. Bu həm sizin qəlbinizə, həm də onların qəlbinə daha çox saflıq gətirər. Sizə Allahın elçisini narazı salmaq vəfatından sonra onun həyat yoldaşları ilə izdivac etmək qəti yəm yol verilməzdir. Həqiqətən bu Allah yanında böyük günahdır. Sən onların qarşılarına çıxana də ki səbr etsəydilər, əlbəttə bu onlar üçün daha yaxşı olardı. Allah bağışlayandır, rəhimlidir.